Hə, Mamed Allah bərəkət versin mala. Maşallah olsun, hə, qoyun deyirlər, həsə bir danadır. Ay dırnağa bərk olsun, ay Mamed, bir də burada doğdu. Bir işəm doğru. Hə, Allaha min şükür qardaş, Allaha min şükür. Doğuşur bir üzdən dəyərli qardaşlar. 600 baş heyvandır. Bax bu qoyun əkizdir Mamed. Hardasa heyvanın 350-si bax belə toğuldu dəyərli qardaşlar. Bax belə birinci qara toğuludur. Heyvan yaxşı maşınla, malla bartel olunur. 600 başlı. Onun hardasa 420-si, 430-u birinci qara xam işçəkdir. Birinci qara dəyərli qardaşlar görürsünüz. Hamısı da yerin üstünə baxın. Düm bozkərə qomlar şərə, bozkərə qomlar şərə. Dəyərli qardaşlar, qoçlar da qoyun qiymətinə verilir. Əsasən qoçu başqa qiymət deyilmir də. Qoçu 100, qoyunu 100 manat alsan, qoçu da məsələn 100 manata verilir. Hamısı da bir qapının məhsuludur ha. Super damazlıq heyvanlardır. Görürsən dəyərli qardaşlar, super, super. Allah bərəkət versin.